یه من یه تو یه فاصله، یه عشق یه بغض یه خاطره خفم میکنه. یه شب به جای دست تو خیابونای شهر منو بغل میکنه. Allah xoşbəxt eləsin, tərkib eləsin, gözləri aydın olsun. Allah xoşbəxt olsun, xoşa qalsın. Oğullu qızlı olsun. Ne var canım, ne var? Allah ne var olsun, Allah qızlı olsun. Allah baraklı olacaqdan əsir. Həmişə bu həyatda görür. Amin. Belki de Allah mübarek etsin. Sen niye karşı işte? Korkur mu? Yol oldu da ne yol olmalı? Mesela yol olmalı. Sen daha önce gördün mü? Daldığını yeri özünce. Sen gördün öyle bak. Ha parmağı ben de yorgan döşeğinde. Eyvallah olsun. Çek görüm çek. Ben kızım büyüdüm. Kamera çekeyim önce. Yerleşti bir başa. Yavaş. Abi hoş geldin, hayırlı olsun. Gelen bu zaman neven olsun. Ne məni ver halal halal.
hoşumuz olsun. Barat da Allah buradan esir eylemesin. Sağ ol abi, sağ ol, sağ ol, sağ ol. Yaxşı, çok yaxşı. Gel.
Gezdən xoşvaxt olsun. Sizdən arzu edirəm, hamınızın qapınızda belə günlər olsun. Oğul uşağınıza, nəvə nəticənizə belə günlər xüsusi eləsin. Sağ olun. Gün güzel gündür, yaxşı gündür. Xəyal bağlamıyla, şəhərə bağlamıyla. Kızım, sen gel bize de. Sən gəl. Yaxşı gündən olsunlar, nə arzular, nə niyyətlər, nə diləklər var. Allah Teala qəbul eləsin, yerinə yetirsin. Gələcəksə bu zaman oğlan, qızla sevindirsin. Qoy hər iki tərəfi qudağı ilə gələn gözləri aydın olsun. Xoşbəxt olsunlar, yaxşı günlər olsun. Həmişə bir-birini görəndə gülərüzünə, yaxşı gündən bir-birinin ürəyinin üzünü, gözünə batsınlar. Sağ olun. Sağ olun. Niye tanıyırsan? Deyən xoş gəlirsiniz. Həmişə belə qədəm ayaqlarınız beləcə yer açılsın. Nəvəni də yarıyan bəndələrdən oğullu qızlı olsun. Hər iki tərəfə Allah xeyir versin. Verdiyim bu cəhcə heç də xeyirliklə olsun. Can sağ olmanız versin. Şimdi oğullu qızlı olsun.
Amin olsun. Amin olsun. İnşallah. Sağ olun.
Öyle şey mi olur? Sürme. İlerme, koy geçsin. Sağ ol. Gel gel gel. Nasıl bilmirəm. Buna verin pul da ya bu Allah'ın. Ya canı sağ olsun. Getir. Getir çok hasta sağ ol. Bak gel daha geç. Geldim gelme ben.
Allah xoşbəxt eləsin. Sağ ol. Gəldən gəl kömək elə. Korktu. Restoran değil, araba değil. Araba işte bir daha. Araba değil, restoran değil. Sen gel Rangılık'tan. Sen kökünden vurdun. Rangılık restoran değil. İşte bir daha. Daha berba, işi kutarı bakıcı. İş kutarı, devlet düzelt çıkıp şu verdiler diyor. Devleti düzelt çıkıp. Devlet düzelt çıkıp. Allah şükür buraya. Allah bir buraya var ya.
Sana Kenan, sana. Köməklə sayma. Çıxardın nə burada? Ne koyacağım ha? Ne Ha gedin o Kenan kömək eləsin. Xəyalım seninlə ölüyorum. Nə buraya atırsan? Aşağıda yayından al. Burada nə edirsən? Yavaş yavaş ora vurarsınız yavaş. Getdi boyda. Şöyle. Oğlu kızlar sobalan. Yaryanlardan olsun. Bir günü başa Xoşbəxt olsunlar, gözəl bir İbrahim ilə Həsəmudalı göz aydın olsun. Mübarək olsun, Allah'ın daim olsun. Sağ olaq. Xoş gəlmişik hamımız. Beləncə günlər bütün subayların hamısına qismət olsun. Allah gənə xəyalı xoşbəxt eləsin, oğlu uşaqlı olsunlar. Amin. Nəvəri nəticəli olsunlar. Allah mübarək eləsin. Amin. Sağ ol, ay xalq. Sən də həmişə belə gözəl Amin, günlər amin, amin. Həmişə toylar olsun, gözəl günlər olsun. Xoşbəxt olsun həm oğlu ilə. Ne oldu? Yüreğim tepkiliyim. Ne var? Allah xoşbəxt eləsin, Allah yar yandan eləsin, oğullu olsun, qızlı olsun. Siz də xoş gəlirsiniz, hamınız safa gəlirsiniz. Sağ ol. Ne diyeyim önce? Allah qızlı olsun. Sənin də bir əllərin var olsun. Çox sağ ol abi. Öyle zulüm verirler ha. Aşından düşmürler. Buradayım ya. Günkü en güzel yaxşı gündür. Adı Tiyali ile Xəyalın güzel günüdür. Allah xoşbəxt eləsin onları. Şimdi kim yoxsun biraz sayədə. Onların ileride güzel günü var, yaxşı günü var. Ayın 11'inde hamımız görüşər yolda. Şimdi subayların hamısına mən heyran olum. Güzel zamanlar, güzel hayatlı, güzel dünyadır. Yaşayın, yaradım, doğuldum. Atanın, ananın başını derin hemen. Oy, sizin adınız her yerden Asya'ya yaxşı günle, yaxşı sözle, yaxşı lehine arzularla yazsın adamlar. Xəyalın tamadalarıyla bütün zamanlara mən gözəl günlər arzulayım. Baba, maşallah olsun, çok şükür. Ben ne desem? Toy kim çalsın ben? Toy da ibatla, sevabı da taparıq Allah. O günler hamıda faydadan alır. Şimdi benden. Öyle papağan verse başı yok. Mən də oxuyorum sən çəkdin. Sən çəkdin. Niye çağırdın? Ya yok burnunuz açsın şimdi. Ne? Geride kalan da analarımız var, ne atalarımız var, onlar da Allah'tan sağ olsun. Tüm gene değilim. Tavanlar da sağ olsun. Tavanlar güzel, tavanlar toyların yarattığı onu bilin. Bu şöyle yaptı. Tavanlar olmasa hiçbir insan 400 nefer yola sağlar. Ömür yiğidir bu, hayatı bunu bilin. Sən sağlam desən razılıq olmayın. Sağ olun, Allah teşekkürler versin Allah. Razılıq edin de. Mən ola olasın. Sen ne diyorsun? Abi zamanlar sağlık. Sağ olsun, zamanlar sağ olsun. Sağ olun, ay zamanlar. Hamınızın sağlığı olsun. Bütün subaylara da Allah beləncə gün qismat elə. Sağ olun. Allah razı olsun. Geriden de çoradan özür dilerim. Dıqadan ne qanaqsan? Ama bir qada söylə başında nəfər indiydi. Evi yaşına gəlsin, maraq çaxır bu oldu. Sərin saxlayır o da. Ay Bahadır abi. Bunu da içerim ay zamanlar. Ay zamanlar. Gözler büyük günün sağlığına kardeş bacıların sağlığına.
Allah Teala o kardeş parçası hiç kimi hiç koymadı. Ali kardeş güzel şeydi, arkadır. Öğün direği, kız elbette onu bilim. Öğün direği, sen işten gelende kız kavağa öyle pahabiler. Ama kardeşin pahabimizi karısı senin arkandır. Sen ne diyelim bilir misin? Gidip gelirsen kız öğütü yemek gayret kala koyuyor. Öğütü kardeşlerin sağlığı olsun. Hamıya sağlığı arzulayacağım. Hamıya güzel gün arzulayacağım. Kimlerin de yoktu Allah Teala evlenende birinci kız versin sonra da Allah oluyor. Sağ ol. Geriye sağlık olsun. Bundan güzel sağlık ne eşliksiniz? Ne tığa bunu çekiyor. Var ol, var ol. Yanaştırıp soru çeksin. Yerleştirelim. Emniye bak, emniye bak. Hadi. Sen çiğanın işin yanında çekiyorsun. Ya sen direkt mükemmel. Doğru mu? Ay maşallah maşallah. Allah var ya, Allah sana mükemmel.
Geçtiler. Ay.